elə mən sağdakı maşına bax. İçində ki tanış gəlir. Sən tərəfdən sağa? Sən tərəf, sən tərəfdən sağda. Çeşranın içində kişi oturub, gör tanış gəlir. Palit eləmə, yavaş bax. Yo, tanış gəlmir. Tanış gəlmir. Yo. Onda tanış deyil. Tanımırıq. Temaya bilsən. Biz arabada bir dəfə də şey eləmişdim. Arada qaqa belə bir olanda elə belə məsləhət verir böyük qardaşın kimi. Evdə düzün qabana keçəndə özün görəndə özündən maraqla. Özünə salamcaq ver, yaxşı? Bu da yaxşı, dadam ona çatanmaz. Mən şübhə eləmirəm, var. Biləyim özündən maraqlan. Gələcəyinə maraqlan. Çatanmaz da deyirəm ağzında. Gələcəyinə maraqlan eləsin.